Mən hiss elədim, Arzu xanım belə gözləri doldu, gözyaşlarını saxlaya bilmədi və bir anda məsələ ATV kanalında yayımlanan bir dəqiqə verilişini xatırladım. Çünki doğrudan da çox çətin məsələdir, Mervan xan. Birinin evində ata var, ana yoxdur. Birinin evində ana var, ata yoxdur. Biri hər gün Allahına dua eləyir ki, anam xəst. Birinin evində ata da yoxdur, ana da yoxdur. Elə evlər də var. Elə mən elə onu istirdim deyəm. Arzu Qarabağlı nə 9 yaşından sonra ata görmüyor, nə ana görmüyor. Bir var ki, dünyasını dəyişir valideynin. Sənə deyirlər ki, dünyasını dəyişdi. Məsəl üçün 70 yaş var, 80 yaş var. Ananın atanın yaşı yoxdur. Amma sənin də var da bir 50 yaşın. 45 yaş. Bir də var ki, ən vacib vaxtı da sənin 9 yaşın var, sənin ata sevgisinə, ana məsləhətinə, ana sevgisinə ehtiyacın var, ana qucağına ehtiyacın var. Amma Arzu xanım, biraz o vaxtdan danışa bilərik. Zakir müəllim sağ olsun. Çox gözəl, yəni ifa eləyib bu mahnını. Bu sözlər də, yəni hər kəs o sözləri özünə, öz dünyası üçün, öz həyatı üçün, yəni yaşayır. Yəni yaşadıb o musiqini. Allah nəfəsinə bərəkət versin. Bilirsən, çox həssas bir nöqtədir, Zaur. Çox həssas nöqtədir. Yəni, insanın ana, ata çox həssas bir yerdir. Yəni, bilirsən ki, mənim heç vaxt yadımdan çıxmaz. Hamının anası öləcək, hamının atası öləcək. Amma Allah vaxtsız, zamansız ölümü heç kəsə qismət eləməsin. Yəni, vaxtsız evladını tərk edib gedən ana körpə balaları ki, qoyur gedir. Yəni, o balaların artıq dünyası bir cəhənnəmə çevrilir. Arzu xan, bir gündə həm atanız, həm ananız. Bir gündə anamla nənəm. Nənə, ananızla nənəniz. Ana və ana nənəniz. Anamın anası və anam birlikdə. Birlikdə. Onda 9 yaşınız var idi, ha? 9 yaşım var idi. Mən özüm də oradaydım da. Bir dənə siz sağ çıxmışsınız həmin evdən, yoxsa başqa kimsə də var idi sağ? Mən idim. Mən idim, bir də babam salamat çıxmışdı. Və ananızı gördünüz, nə etdiniz Arzu xan? Necə xatırlayırsınız həmin günü, həmin dəqiqələri? Zaur, onsuz da mən o anları, yəni bir efirdə deyil, demək olar ki, hər gün anıram, hər gün xatırlayıram. İndi hər gün? Hər gün. Niyə? Yəni, bilirsəm, o mənim həyatımın, çarxımın geri döndüyü bir günü idi. Həyatımın qaraldığı bir günü idi də. Ömrümə qaranlıq çökmüşdü. Yəni, Allah o anı yaşatmasın. Yəni, gəl sabah, mən çox istəmirəm, yəni tamaşaçılarımızın əhvalını narahat eləyək. Allah qanı rəhmət eləsin, Arzu xanım. Yuxularınızda görürsünüz heç. Aman, desə anam yuxuma gəlmir, o qədər istəyirəm. Tez-tez də gedirəm, yəni ziyarət eləyirəm, Quran oxuduram. Niyə gəlmir yuxuma, o qədər istəyirəm gəlsin, çünki o çox cavan idi. Nə deyərsiniz, 30 yaşı var idi onun. 30 yaşı vardı, onu mənim 9 yaşı, evin böyük uşağı mənim. Uy, Zaur, kəş yuxuma gələ, belə onunla orada təsəlli tapam, niyə yuxuma gəlmir? O qədər istəyirəm yuxuma gəlsin. Neyin yərdir? Bir orada qucaqlaşardıq, mən onun, çünki ana o iyini, qoxusunu orada hiss eləyəm onu. Heç olmasa bir dənə qucaqlayam, bağırma, basam, onu istəyirəm.
daha yaxşı başa düşür ki, yenə deyirəm, hamının anası öləcək. Hamının anası dünyanı tutub durur. Hamımız öləcək. Hamımız öləcək və hamının anası öləcək. Bilirsən, amma o axı ehtiyacım var. Başa düşürsən, ana. Bir şey ki onu heç kim heç nə əvəz eləmir. Kimsə onu əvəz eləmir. Onun yerini kimsə doldurmur sənin üçün. Özdə uşaq vaxtı çox elə ehtiyacın olmur. Biraz ki belə yaşa dolursan, həyatı dərk eləməyə başlayırsan, onda lap çox lazım olur ana sənə. Bacınıza siz ana olmuşsunuz, hə? Bacıma, hə. Biz elə bir-birimizə ana deyirik. Mən ona can anam, o mənə anam, belə də yana. Yəni bacı olsaq da elə bir-birimizdən ana o iyisini, qoxusunu alırıq. Allah dünyasını tərk eləyən analarımıza, atalarımıza qəni-qəni rəhmət eləsin. Ana sıx-sıx məni çox sıxdı, Zaur. Həyata çox küstürdü məni. Yəni, ürəksiz elədi. Bilirsən, ürəksiz olur insan. Kasıb ola bilərsən, yaxşı yaşamaya bilərsən, yəni birini tapıb, birini tapmaya bilərsən. Amma valideyn olanda, xüsusilə də ana, yəni Allah atalara da var eləsin. Amma ana olanda insan ürəkli böyüyür. Təpərri olursan, ana, sanki arxanda bir dağın var, arxanda bir dünyan var. Yəni, elə bilirsən, səni belə əhatə eləyir də, ana başqa bir dünyadır. Ana, o qədər ehtiyacım olur, o qədər ehtiyac duyuram anama, o qədər indi onu... Bugün ananın adını qızında yaşadırsan. Hə? Onu ana deyə bağrına basırsan. Oy, ona qurban olum, o mənim həm anamdır. Bir də mən, bir də görsən, mən çox kövrəyəm. Yəni, məni elə hər dəqiqə gülən görməz, yəni görmək mümkün deyil. Deyirəm ki, heç Rüzgər, anamın adı Rüzgər idi, qoymuşam bizmə. Deyir ki, elə, ay mama, elə mən sən ananam da, bax Allaha and olsun. Mama, elə mən sən ananam da deyir.